Salam, hər vaxtınız xeyir olsun. Mən Fəqli Akademinin Azərbaycan dili və ədəbiyyat müəllimi Arifə Mahmudova. Bu gün sizlerle ədəbiyyat dil test toplusundan, yəni Dövlət İmtahan Mərkəzindən 2023-cü il yeni test toplusundan bədii əsərin dili mözusuna nəzər salacağıq. Baxaq görək, burdakı testlərdən nələr özünü göstərəcəy, hansı variantlar düz çıxacaq və s. Birinci testə baxırıq. Verilən bəndlə bağlı səhv fikri müəyyən eləyin. Özüm də bilmirəm Hüseyn, niyə başımın tüstüsü çəkilir göyə. Torpaqma anasız qalmasın deyə torpağın qoynuna köçürən alar. Bizdə nəyi istir? Bizdə səf ifadəni istəyir. Dərin inversiya işlənmişdi. İnversiya nədir? Söz sırasının qəsdən pozulmasıdır. Tutaq ki, e, mən səni sevirəm yox, səni sevirəm mən. Bu qaydada işlənir. Yəni mübtəda və xəbər bildiyiniz kimi yerini dəyişir. Amma qəsdən olur. Bu şeir dilində baş verə bilər. Burada da baxıram ki, elə ilk misradan olub da, əslində verilə bilərdi ki, Hüseyn, özüm də bilmirəm, niyə özüm də bilmirəm. Bu qaydada verilməli idi də əslində amma baş ayaq gəlib cümlə. Ona görə də bu tamamilə doğrudur. A-nı çıxdıq. B-də deyir, bədii sual işlənmişdi. Bədii sualın ikinci adı ritorik sualdır. Yəni ritorik sual da deyirlər buna. Bədii sual odur ki, biz o sualı veririk, bu daha çox əsərlərdə, şeirlərdə olur və o cavab tələb eləmir. Yəni mən ona nə hə, nə yox deyə bir şey deyə bilmərəm. Burda da baxıram ki, başımın tüstüsü çəkilir göyə mən deyə bilmərəm hə çəkilir ya yox və yaxud da sonda sual cümləsi var bir dənədə torpağın qoyununa köçürən alar mən deyə bilmərəm hə yox biraz pis səslənir ona görə bu da tamamilə düzgün ifadədir b də çıxdı 6 + 5 bölküsündədir tamamilə doğrudur bölgülərimizi bölürük məsələn deyirəm başımın tüstüsü çəkilir göyə fasiləmi burada verdim də elə deyil Saatlərimizi başlayırıq sayaq. 1 2 3 4 5 6. 6-dır. 1 2 3 4 5. 6 + 5-də həqiqətən də. Bu da tamamilə doğrudur. Epforadan istifadə edilmişdir. Saxlayıram bunu. Deyir şeirin sonuncu bəndidir. Bəli, fikir verin. Hətta hətta uzadını da çəkib A yani adda çəkilib ümumiyyətlə. E-də getdi cavab qaldı D variantı. Dilimizdə var anafora, var epifora. Əvvəldə təkrarlanan sözlər anafora, sonda təkrarlanan sözlər epifora adlanır. Amma burada epiforadan istifadə olunmayıb. Cavabımız olacaq D variantı. 2-ci testə baxırıq. Nümunə ilə bağlı səf fikri istəyir bizdən. Testin şərtini dəqiq oxuyaq hər zaman. Zümzüməllə şirin-şirin dillən yağış Küçələrdə uşaq kimi verilən yağış. Təşbih işlənmişdi. Uşaq kimi verilənmək. Yağışı uşaq kimi verilənməyə bənzədib. Təşbihtə bilirik ki, bənziyən, bənzədilən, bənzətmə qoşması e, işlənir. Bənzətmə qoşması da var burda kimi sözüdür və həqiqətən də bənzədilib. Bəzən olur ki, qoşmadan istifadə olunur, amma orada bənzədilən heç bir şey olmur. Yəni buna diqqət eləyək. Ona görə də A variantı düzgündür. A-nı götürməyəcək. B-də deyir, hər iki misradan metafor işlənmişdir. Fikir veririk. Metafor nədir? Söz ö, sözdə daha şişirdilmə, daha çox şişirdilmə. Bildiyiniz şişirdilmə başdırır. Amma uşaq kimi verilən yağış, burada təşbih var. Burada ö, ikinci misrada, hər iki misrada deyir. Yağışın dillənməyi, bəli, metafor ola bilər. Yağış, yəni dillənmək ki, insana məxsus bir şey köçürüldü yağışa dakı daha da şişirdildi. Amma ikincidə heç bir ə, metafor işlənmədiyi üçün cavabımız B variantıdır. Digər inversiyadan istifadə olunmamışdı. Həqiqətən də olunmamışdı. Zümzüməllə şirin-şirin dillən yağış. Yağışın sonda gəlməyi nə isə xitab olunması, söz sırasının pozulması deyil. Xitab ə, yəni ki, əvvəldə də gələ bilər, sonda da gələ, gələ bilər. Xitabın heç nəyə daxil yoxdur. Ə, bu da tamamilə doğrudur. Deyir, insanla təbiət hadisəsi vəhdətdə verilmişdi. Bəli, yağış birdəki uşaq kimi və həqiqətən də vəhdətdə verilib. İnsanla təbiət Mükəmməl Müşfiqin təbiət mövzusunda yazdığı əsərindən də budur tamamilə doğrudur. 3-cü testə baxırıq. 3-cü testdə deyir ki, bədii dildə çox geniş yayılmış məcaz növlərindən biridir köçürmə mənasını ifadə edir. Bir əşyanın yaxud hadisənin müəyyən əlamətinin başqa əşya üzərinə köçürülməsinə deyilir. Bəli, tamamilə doğrudur. Məsələn, burada yağışı dilləndirdi insan kimi. Bu nədir? İnsana məxsus bir əlamət yağışın üzərinə köçürülüb. Köçürmə nə olacaq? Metafor olacaq, təbii ki. 3 də cavab oldu, A variantı. 4-ə baxırıq. Nümunədə hansı bədii ifadə vasitəsi işlənmişdi? Köynül alan dünyada dilbər dilbər ki oxuruz hüsnünü əzbər əzbər. Aləmdə bir qarxaya bir sapan bəs, dünyaya sərvər gərək sərvər zərvər. Artıq biz görürük ki, sonda təkrarlarımız var. Dilbər dilbər, sərvər sərvər, əzbər əzbər. Bunlar nə olacaq? Sonda gələn təkrilər epifora, əvvəldə gələnlər isə anafora adlanacaq. Keçid alağ 5-ci testimizə 5-ci testimizdə deyir ki, allegorik əsərlərdə tülkü surəti hansı adamları təsvir eləyir? Tülkü, tülkü kimə deyilir? Deyir ki, A filan kəs çox tülkü adamdır, hiyləgər adamdır, yəni. Canavarsa acgözlüyü təmsil eləyirdi. Ona görə də 5-də cavabımız olacaq C variantı. 6-ya baxaraq nümunədə hansı bədii ifadə vasitəsi işlənmişdi? Başıma döndüyüm Ay dədəkərəm. Gözlərim tor görür, ürəyim vərəm. Dəryalar mürəkkəb, meşələr qələm, mollalar yazdıqca dərdim var mənim. 6-cı testə baxıram ki, deyir dəryalar mürəkkəb, meşələr qələm, mollalar yazdıqca dərdim var mənim. Yəni dərdim o qədər çoxdur ki, yaz-yaz bitməz. Yəni bir az da nəyinib, şişirdib. Bir az da mübaliğədir burada. Bir az da şişirdilmə var. Buna görə də cavabımız olacaq C variantı. 7-də deyir, nümunədə hansı bədii təsvir vasitələri vasitəsi işlənmişdi? Litota isə, bircə deyək ki, burada qeyd edeyim, litota isə kiçiltməkdir. Məsələn, deyirəm ki, kişi büzüşüb yumağa dönmüşdü. Baxın, kişini, böyük bir insanı mən qeyd elədim ki, büzüşüb yumağa dönüb. Yəni o qədər balacalaşıb ki, yumaq boyda qalıb. Bu nə olacaq? Kiçildilmə baş olacaq. Kiçildilmə nədir? Litotadır. Kinayə nədir bəs? ə kinayə məsələn kiməsə eyham eləməkdir. Tutaq ki, kimsə nə isə bilmir. Mən qeyd edirəm ki, sən yaman burşdan başın çıxıra. Mən artıq ona kinayə eləyirəm. Ə təzadı bilirik. Təzad əksliyi deməkdir. Təkrirlərimizsə bilirik də. Var dilimizdə hümmətlə təkrir, var bir də rədəf. İrəldəki İrə, artıq belə deyək testlərdə bunların izahını verərəm çünki ona aid nümunələrimiz də olacaq. 7-ci testə baxırıq. Nümunədə hansı bədii təsvir vasitəsi işlənmişdi? Ayna bənd evlərin eyvanı sərin, yunur qoynunda al şəfəqlərin. Şəfəqlərin qoynunda yuyunmaq nə demək idi? Biraz da şişirtmək deməkdir, elə deyilmi? Cavab ona görə də B variantıdır. Bəzən düşünülür Mizah demişik, epitet məsələn mən sizə dedim ki, birinci növ təyini söz birləşməsində də epitetimiz hansı ki, birinci tərəfinə bunun necə, hansı bu sualları rahat şəkildə vermək olur. Amma al şəfəqlərin, necə şəfəqlərin, hansı şəfəqlərin, al şəfəqlərin bəzən deyirlər ki, əmələ bəs burada niyə olmadı? Şəfəqlərin rəngi onsuz da al rəngdə olur da. Al rəng qırmızıya çalan bir rəngdir və şəfəq onsuz da o rəngdə olduğuna görə burda qeyri-adi heç nə yoxdur. Yəni məcazi mənalılıq, məcazlılıq heç bir şey yoxdur. Ona görə də 7-də cavabımız sadəcə B variantı olacaq. Şəfəqlərin qoyununda yuyunmağa görə. Keçid alaq 8-ci testimizə. 8-ci testimizdə deyilir ki Verilmiş parçada hansı bədii təsvir vasitələrindən istifadə edildiyindən bəst olunur. Bunu bilmək üçün siz gərək bütün bədii təsvir eləcə də fərq eləməz ola bilər ifadə vasitələri də verilsin. Bunların hamısının açmasını öyrənməlisiniz ki, nə hansı sözdən götürülmüşdür və mənası nədir, orada əsas nədən istifadə olunur və s. Bunu sadəcə olaraq kitabdən oxuyub bilməyiniz kifayətdir. Yəni sizdən ekstra bir güc, ekstra bir bacarıq Artıq bu tələb eləmir belə tipli testlər. Gəlin baxaq. Bir bədii təsvir vasitələrinin bu sadə növü müəyyən cəhəti nəzərə çatdırmaq üçün onu ifadə edilən sözə güvvətləndirici başqa bir sözün əlavə olunması yolu ilə yaranır. Əlavə olunan söz məcazi mənalı olur. Baxıram ki, aha, burada nə qeyd olundu? Məcazi mənalı olur. Məcazlardan harda istifadə olunur? və təyin edici səviyyə daşıyır, səciyə daşıyır və təyin edici birinci növ təyini söz birləşməsini təzyidə məsalıram. Məsələn, ə, deyirəm ki, şirin söz. Yazaq bura. Şirin söz. Şirin çay ola bilər, şirin keks ola bilər. Elə deyil, mən onu içəndə və ya dadanda hiss eləyim. Amma şirin söz, sözün bəyəm şirin də, ağzıma açıram bal tökülür ağzımdan yox. Əsadcəcə olaraq məcazi mənadadır. O şirinliyi, dadını bildiyim bir şirinliyi sözə köçürtmüşəm. Və eyni zamanda da birinci tərəfinə baxın şirin söz, necə söz, hansı söz, şirin söz. Birinci növ təyini söz birləşməsi oldu. Hansı ki, birinci tərəfinə necə, hansı sualını rahat şəkildə verə bilərəm. Deməli bu bayaq sizə qeyd elədiyim epitet olmuş olacaq. Cavabımız olacaq E variantı. 9-cu testə baxırıq. Bunlardan biri əks anlayışların, aha, artıq əkslik dedisə, beynimdə hər hansısa bir fikir canlandı. Vəziyyətlərin qarşılaşdırılması yolu ilə yaranır. Əks, elə adını da qeyd olunub da, təzad. Nəsə bir-birinin əksini təşkil eləyəndə deyirəm ki, onlar bir-birinə təzad təşkil eləyir. Yəni əkslik təşkil eləyir. Cavabımız ona görə də A variantı olmuş olacaq. 10-cu testə baxırıq. Nümunədə hansı bədii ifadə vasitəsi işlənmişdi? Aha, Bu səs mənim sarvanımın sarvanımın səsidir. Bax, o nəfəsi səndən aldı. Ana torpaq, ana torpaq. Gördüyünüz kimi, ana torpaq, ana torpaq. Təkrirlər var. Baxın, dilimizdə bir var təkrirlər iki cür olur da. Bir rədif var, bir də təkrir var. Rədif nədir? Rədif də əslində təkrar olunan ifadədir, amma hansı mənada? Bizim normalda qafiyamız olur da. Əgər qafiyədən sonra təkrar olunan sözümüz varsa bu rədif sayılacaq. Yox dilimizdə bildiyiniz qafiyə yoxdur o şeirdə. Boş təkrar olunan sözlər varsa bu təkrir sayılacaq. İndi siz 10-cu testə baxın. Ana torpaq, ana torpaq. Təkrirdir. Heç nə yoxdur. Və cavabımız epiforadır burada. Epifora, anafora nə nədir? Baxın burada gəlsəydi onlarda anafora. Amma sonda gəldiyinə görə olacaq epifora. Cavabımız B. Əməsələn 12-ci testə baxın. Deyir ki, daş qəlpli insanları nəylərdi ilahi? Bizdə bu soyuq qanları nəylərdi ilahi? Nəylərdin? İnsanları, qanları görürsüz burada qafiyə var ya. Qafiyədən sonra təkrər olunan sözlər artıq nə sayılacaq? Rədif sayılacaq. 11-ci testə baxırıq. 11-ci testdə deyilir ki, Qayaları hansı bədii ifadə vasitəsi? Baxın buna diqqət eləməyiniz lazımdır çünki bədii təsvir vasitəsi də verə bilər. Belə olan məqamda onları cavabdan çıxıb işimizi asanlaşdırırıq. Qayaları sökün, sökün, sement verin, beton tökün. Dir hansı ifadə vasitəsi işlənmişdi? Sökün, sökün. Nöldü? Eyni tipli sözlərimiz təkrar olundu. Təkrirdir də. 12-ci testə baxaraq nümunədəki seçilmiş sözlər Hası bədii təsvir vasitəsidir. Daş qəlpli insanları nəylərdi ilahi? Bizdə bu soyuq qanları nəylərdi ilahi? E, burada daş qəlpli ifadəsinin altından xətt çəkib, yəni ki daha doğrusu fərqləndirilən odur, bir də soyuq qan. Baxıram, necə qəlb? Daş qəlb. Necə qan? Soyuq qan. Birinci tərəfinə necə sualını verdim? Əla. Necə sualını verdim və fikir verirəm ki, bu nədir? Birinci növ təyini söz birləşməsi olmuş olacaq. Ona görə də cavabımız nədir? Həm də məcazi mənadadır. Baxın, 8-ci testin açması da elə bilink ki, cavabımız olacaq C variantı. 12-ci testə keçid alaq digər bir testə. 13-cü testdə deyir: "Nümunədə hansı bədii təsvir vasitəsi işlənib. Əlimdə bir əsə, gözümdə çeşmək, loğman tək gəzirəm vətən mülkünü. Baxıram ki, tək sözü ümiyyətlə bilirik ki, sözə bitişik yazılırsa nədir? Qoşmadır. Ayrı yazılırsa nə olacaq? Köməkçi nitqisəsi olaraq ədət olmuş olacaq. Loğman tək gəzirəm, yəni loğman kimi gəzirəm. Gəzməyini nəyə bənzətdi? Loğmana bənzətdi. Həqiqətən də bənzətmə var burada, deməli və qoşmam da işlənib. Deməli cavabım nə olacaq? Təşbih olacaq. 14-cü testə baxıram. Nümunədə hansı bədii ifadə vasitəsi işlənmişdi? Dəyişdi dünyanın əski səhnəsi, dəyişdi dünyanın əvvəlki səsi. Baxıram ki, inversiyam həqiqətən də var. Söz soram, yəni dəyişdi əslində feildir və sözün əvvəlində gəlib. Deməli inversiyam olduğuna görə D ilə Yni tez atdım getdi. Baxıram daha sonra epifora sonda təkrarlanan sözlərdir, epifora yoxdur. Mübaliğə baxıram, xeyr. Cavabım nə oldu? Anafora. Çünki dəyişdi, dəyişdi ifadəsi var. Anafora əvvəldə təkrarlanan sözlərdir, epifora sonda təkrarlanan sözlərdir. 15-ci testə baxıram. Alma yanağına məndən nə istəyir? Hansı bədii təsvir vasitəsi işlənmişdir deyir. Alma yanağına, bal dodağına baxan kimi ağlım çaşdı, güləndə. Alma yanaq, bal dodaq. Necə yanaq? Alma. Yanaq həqiqətən də bəyəm almadan olur. Yanağa baxanda alma çəkilir, bəyəm orada yox. Dodaq həqiqətən də baldan olur, yox. Birinci tərəfinə necə sualını verirəm? Behəqətən də məcazi mənada olduğuna görə olacaq nə? epitet. 16-cı testə baxaraq, digər nümunədə hansı bədii ifadə vasitəsi işlənmişdi? Bədii ifadə vasitəsi iş işlənmişdi dediyinə görə gəlin epiteti çıxaq, daha sonra təşbihi çıxaq, daha sonra etonimiyanı çıxaq. Mübaliğəyə indi litota qaldı. Və baxıram ki, mən nigaram, ah çəkərəm. Daşın çaylara tökərəm. Yerində bürç bar tikərəm. Dağlar, eyvazı nə elədiz? Fikir verirəm ki, burada nə var? Burda mübaliğə var. Yəni daşın daşı götürür çaylara tökür, ağ çəkməklə və bunları eləyir. Bu həqiqətən də nədir? Nədir? Yerində də bürç barı tikir. Və nədir bu? Mübaliğə olmuş olacaq. Ağ çəkməklə bütün bunları eləmiş oldu, yəni bu. Listo taysa bayaq sizə dediyim o yumaq məsələsidir. Büzüşüb yumağa dönmək. 17-ci testə baxırıq. Nümunədə işlənmiş bədii təsvir vasitəsini müəyyən eləyin. Saçın kimi qıvrılan dalğalara dalıydım, dalıb ilham alıydım. Kimi qoşması var? Və həqiqətən də ə, saçın kimi qıvrılan dalğalara dalıydım. Dalğaları saçın qıvrılmağına bənzədib bənzətməni yaradıb kimi qoşması. Deməli nə olacaq? Təşbeh olmuş olacaq. 18-ci testə baxırıq. E, deyir hansı məcaz növü işlənib? Durna tək süzmə barı. Süzməni nəyə bənzətdi? Durnaya. Deməli nə var? Təşbeh var. 19-cu testə baxırıq. Nümunədə hansı bədii təsvir vasitəsindən istifadə olunmuşdur? Meşələr, meşələr doğurdan da siz, yayda da, qışda da bir baharsınız. Şeirin əvvəlində təkrarlanıb, deməli nə olacaq burada? Əvvəldə təkrir olunduğuna görə anafor olmuş olacaq. Keçid alağ 21-ci testimizə. İkinci 21 birinci testdə deyir ki: Mən aşiq Maralyana, sən də gəl Maralyana. Necəsən, bir ah çəkim dağlarda Maralyana. Burada cavabımız olacaq mübaliğə, çünki fikir verin ah çəkməyinə moralın yanmasından söhbət gedir. Ona görə də cavabımız olacaq E variantı. Ee, i̇ndi baxırıq. Təzad e, yoxdur burda, kinayə yoxdur, anafora və epiforada yoxdur. Cavab oldu E variant. 22-ci testə baxaraq nümunədə işlənmiş bədii ifadə vasitəsini müəyyən eləyin. Müəyyən eləyək. Namərdə özümə mən dost deildim, yolunda canıma çox qəsd etildim söyütdən bağ saldım peyvəst elədim almasın heyvasın narın görmədim. Burada gördüyünüz kimi hadisələr qarşılaşdırılıb. O demək deyil ki, təzadda ancaq əksliyi olacaq. Məsələn, deyirik ki, gözəl, çirkin. Yəni bunlar bir-birinə antonimdir, əks olmuş oldu. Xeyr. Hadisələr qarşılaşdırıla bilər bir-birinə. Məsələn deyirəm, söyütdən bağ saldım, peyvəs də elədim, amma almasını, heyvasını, narını görmədim. Hadisələr qarşılaşdırılıb bir-birinə. Ona görə də burada cavabımız olacaq C variantı. Hadisələr qarşılaşdırılırsa, bu da təzad olur. 23-ə baxıram. 23-də deyir ki, küləklər, küləklər, bəstəkar küləklər. Baxıram, əvvəldə təkrər olunan sözümüz var, əla. Təkririmiz var, deməli, əla və baxaq görə təkrir olmayan cavabı silim. Təkrir olmayan cavabı silim. Aha. Ə bəstəkar küləklər necə küləklər? Bəstəkar küləklər. Birinci tərəfinə necə sualını verdim və külək bəstəkar kimidir, yəni deyir. Ə bu nə olacaq? Epitet olacaq. Birinci nöqtəyini söz birləşməsidir. Epitet olmayan B-də B-ni çıxdım. Cavab artıq bilindi. Dünyanı dolaşan bəxtiyar küləklər. Burada artıq nə var? Metafor var. Küləy heç dünyanı dolaşa bilər. İnsanın dolaşmağı köçürülüb küləyin üzərinə. Cavabım oldu A variantı. 24-cü testdə qeyd olunub ki, hansı bədii təsvir və ifadə vasitələrindən istifadə olunub burada? Gəlin baxaq. Fərhad gördü, Fərhad sevdi. Gördü, sevdi, şirin camalın, şirin dost əlindən şirin cam alın. Şirincə dövlətim, şirincə malım. Acı zəhrimarə, acı zəhrimar. Artıq görürük necə acı. Burda necə oldu? Acı zəhrimarə döndü, nə döndü? Epitetimiz var, mütləq epitet olmalıdır cavablarımızda. Bədii sualımız yoxdur, ona görə C variantı çıxdı. İnversiyadan istifadə olunub. Fərhad gördü, sevdi şirin camalın. Şirin cəmalın sevdi, belə olmalı idi. Ona görə inversiya mütləq var, hər birində də var və burda epitet yoxdur, deyə çıxdı. Baxaraq epitetlə inversiyanı tapdıq. Şirin, acı, şirin. Acı şirin əksliyi olduğuna görə təzaddə olmalıdır, belə də çıxdı. Cavabımız qaldı E variantı. Təkrlərimizdən də istifadə olunub, gördüyünüz kimi. 25-ci testə baxırıq. 25-ci testdə deyilir ki, nümunədə işlənmiş bədii təsvir vasitələrini müəyyən eləyək. Eləyək. Xəzər öz dilində alqışlar deyər, sahil bərbəzəyli bahar kimidir. Bahar kimi. Ə, sahili bahara bənzədir. Deməli nə var burada? Təşbih var. ikini mütləq götürməliyəm. B variantı çıxdı, E variantı çıxdı. Sahil bərbəzəkli bahar kimidir. Bugünkü şuarlar təzə bir şeir. Şeirlər bir odlu şuar kimidir. Burada metafor da var da. Şeirlər bir odlu şuar kimidir. Şeir bugünkü şu ağlar təzə bir şeir, şeirlər bir odlu şuar kimidir. Və eyni zamanda da deyir ki, Xəzər öz dilində alqışlar deyir. Yəni Xəzər dənizi alqış tuta bilər, heç yox. İnsana insana məxsus bir deyim köçürülüb Xəzərin üzərinə. Deməli metaforda var. Artıq bildiyik ki, epitetlə metafor, mütləq var. Deməli 1-nə 3 cavabda mütləq olmalıdı, avtomatik oldu D variantı. Bədi təzad yoxdu, yəni əksliyi təşkil edən heç nə yoxdur. Təşbihimiz də baxaq görək Xəzər öz dilində alqışlar deyir. Sahil bərbəzəkli bahar kimidir. Bayaqları qeyd elədik. 26-cı testə baxırıq. 26-da qeyd olunub ki İpək saçlarına güllər öpərkən necə saç? İpək saç. Necə sualını verdik birinci tərəfinə. Deməli nə var burada? Epitet var. Epitet olmayan A, D, E, 7. Bunlar çıxdı. Hər sirrimi ona açıp tökdüm, tökdüm mən. Burada heç bir bənzətmə əlaməti, bənzətmə qoşması və s. yoxdur. Və burada nə var? İpək saçlarını güllə röpərkən insana məxsus bir öpməy əlaməti gülün üzərinə köçürülüb. Ona görə də cavabımız C variantı olmuş olacaq. 27-ci testə baxaraq 27-də deyir ki, salon susub durardı. Artıq baxıram. Bunun məzə, bunun mənası bilirsiniz nədir? Bu versiyada verilsə salon susub durdu, sinif ə, tutaq ki, gülüşdü. Bura bir dəkə-dəkə artırın, dəkə-dəkə. Yəni salondakılar susub durardı. Məqsəbi budur da, elə deyilmi? Salon susa bilməz ki, artıq burada nə var? Metonimiya var. Alovlu misraları o məclisə tökəndə necə misralar, alovlu misralar birinci tərəfində ə ektetdi də birinci tərəfi necə hansı sualına cavab verdi? 1-ci nöqtəyini söz birləşməsi idi. Cavabımız oldu C variant. 28-ci testimizə baxırıq. Dir oxutar, tar insan kimi oxumağa bənzədilib. İnsan oxuya bilər də, elə deyil. Tar oxuya bilməz ki. Deməli artıq burada metafor var. Çünki köçürülmə var. Gəlin altı olmayan cavabları çıxım. C ilə E getdi. Oxutar Səni kim unudar? E geniş kütlələrinin acısır şərbəti, acı, şərbət. Bunlar nə oldu? Təzaddıq təşkil elədi. Yəni əkslik təşkil elədi. Deməli 4-lən 6 mütləq cavabda olmalıdır deyə B variantını da çıxıram. Oxu tar səni kim unudar? E geniş kütlələrinin acısır şərbəti, alovlu sənət. Necə sənət? Alovlu sənət. 1-ci növ təyini söz birləşməsidir. Deməli epitetim də olmuş olacaq. Cavab oldu. D variantı. 29-cu testə baxırıq. Hansı misralarda müvafiq olaraq bir təşbih və bir mübaliğə işlənmişdi? Baxaq görək, bir dənə təşbih və bir dənə mübaliğə istəyir bizdə. Köçər ellər düşərsəndən aralı firqətindən gül nərginin saralı. İnsana məxsus təralmaq dir firqətindən gül nərginin nərgis gülünə köçürülüb. Deməli mübaliğə burada var. Yəni şişirtmə var ə tatorusu şişirdilib burada nə isə bir şişirdilmə var mübaliğə var deməli ikinci hissədə oldu firqətindən gül nərginin saralı ikinci hissədə mübaliğəliyi olan D variantındadır. Yalnız cavabımız D idi. 3-də deyir: "Ələskər məcnun tək yardan yaralı, Ələskər məcnun kimidir." Yəni bənzədib Ələskəri məcnuna və tək qoşmasından istifadə edib, həqiqətən də məجازilik, yəni daha doğrusu bənzətmə yaradıb həqiqətən də. Cavab olacaq mübaliğə 2, təşbih 3-cü misra. Sonuncu 30-cu testimizə nəzər salaq. 30-cu testdə qeyd olunub ki, Bu lal səhralara səs salır hərdən. Artıq uzaqdan qışqıran bir qatar səsi. Görürəm ki, artıq xəbər, müftəda və s. yerini dəyişdiyinə görə, burada nə var? İnversiya var. İnversiya olmayan cavabları çıxıram. A-da inversiya yoxdur. C-də inversiya yoxdur. D-də yoxdur. Cavab ya B-dir ya da E-dir. Baxıram, bu lal səhralar. Səhra lal ola bilərmi? Xeyr, səhra lal ola bilməz. Səhra lal ola bilmədiyinə görə necə səhra, lal səhra deyə qeyd edilir və məcazi mənadadadır həqiqətən də. Deməli, epitetimiz də var. Cavab avtomatik nə olmuş oldu? B variantımız oldu. Uzaqdan qışqıran bir qatar səsi. Baxıram ki, metaforda həqiqətən də işlənmişdir. Cavabımız oldu B. Belə əziz izləyicilər, videonu bəyənməyi və rəy bildirməyi unutmayın. Hansı mövzunun izahına dair video görmək istəyirsinizsə, zəhmət olmasa rəy bölməsində qeyd eləyin. Sağ olun, salamat qalın.